Bugünkü dəyərli müştərimizin bizə sifariş verdiyi bazarlığı yüksək və səliqəli formada hazır etmişik. Bazarlığımızın tərkibində ət məhsullarından ət sarı 3 ədəd kənd xoruzu, burada var 3 ədəd fərə kənd beçəsi, burada var 1 ədəd qəşəng əti sarı hinduşkamız, burada var sıx qara tikə dana əti, burada var qəşəng əmlik körpə quzu 1 ədəd, burada var tam qəşəng yetişmiş çəpiş 1 ədəd, dananın bel ətindən hazırlanmış bastırma 1 qab, burada var təzə tutulmuş farer balığı 1 qab, ağartı məhsullarından notor pendiri, yağlı süzməmiz, təzə yağlı inək pendiri, təzə yağlı qoyun pendiri, xalis nəhrə yağı, nəhrə şoru, gəncə duyğası, qaymaqlı qatığımız bir qazan, südün üzündən hazırlanmış camış qaymağı, Gəncə paxlavası bir mecmayı, şəkərbura bir qab, bu cür səliqəli formada qoyulubdur. Burada var şam balımız, iri super xurmamız, xalis özbək kişmişi, burada var çeşidlərdən iğdə, innab, xirnik qurusu, qaracavalı qurusu, alma qurusu, ərik qurusu, zırnıç qurusu, qara ərik qurusu, mango qurusu və burada var yerli həşimi düyüsü, qorulmuş fındığı, qozu, soyulmuş qoz, qorulmuş badam, pomidor salatı, pomidor turşusu, burada var nərgiz mürəbbəmiz, göyəm döyməci, qoz mürəbbəsi, zoğal mürəbbəsi, baldırvan turşusu, zoğal döyməci, sveca zoğalın özü də qoyulubdur donmuş şəkildə. Burada var bir komplekt dağ çiçəyi, qaymaqlı şirin çörəyimiz, çovda çörəyi, sac yuxası, meyvə tərəvəzlər bu cür səliqəli formada mövsümə uyğun yığılıbdır. Təzə gəncə göyləri 2 komplekt və ondan əlavə olaraq burada var təbii alma sirkəsi, zırnıç kompotu, sveji nar şirəsi, quşburnu şirəsi. Bazarlığımız yüksək səliqəli formada hazırlanıbdır. İnşallah gözdən papaqını müştərimizin ünvanına göndərəcək. Siz də bu cür gəncə səbətlərini bizdən sifariş verərək əldə edə bilərsiniz. Allah Allah'tan.